Sözün açığı, mən səndən gözləməzdim bir qadına qarşı belə bir söz. Yəni mənim, ayıb, ayıbdır. Ayıb deyirsiniz ya. Bir qadın deyirsiniz təhqir eləmək olmaz. O mənə təhqir eləyəcək, mənə alçaldı. Təhqir elədi səni. Yox, səni təhqir elədi. Yox, təhqir deyəndə ki, onun dediyi söz. Təhqir elədi. Onun dediyi söz. Bəs nə? Niyə əlimdən tuturdu? Niyə mən gizləməliyəm? Mən burada sözümü demək istəyirəm. Çöldə mənə tankla üstümə gəlsin də sənə qabağından qaçacağam. Ancaq burada sənə gedəcəm mən. Novoyda deyirdin bu yanda, niyə mənə həyatımı soldururdun? Sənin bir dəfə də olsun bir başının tükü dəbərdi mən sənin yanında oturanda. Allah gör nə qədər sevir məni. Ay baş odunum, sən gedib ailəm var. Əvvəla TikTok'da o qədər belə deyək də make-up eləyənlər var. Yoxdur, niyə buraxmışam mən şəkillər? Niyə buraxmışam? Video çəkənlər var. Nə bilim, pomada çəkənlər var. Video çəkirlər, eləyirlər. Bunun nə əlaqəsi var? Bir dənə baş üstə dönə. Bir TikTok'umda bir şəkil qoymuşam. Bir dənə ana haqqında bir şey var. İki dənə ana haqqında. Fisi qutardı. Bir də öz şəkili. Götürüb bu şəkilimi çəkir kafedə çörəyimizə, buraxıblar TikTok'a boyun boyuna. Bu nə deməkdir? Bəlkə biri çıxıb məni sevəcək. Bəlkə mən sevəcəm onu. Olmaz axı, qutardı, bitti dedimsə, bitti. Bitti. İndi sən də arzunun getməyini istəyirsən? Getməyini istəmirəm. Ancaq qaldı ki, olanları gə düz deyək də. Gə düz deyək. O bizə pis baxsınlar, ancaq düz deyək. Axı, niyə danışmırsan? Çox maraqlıdır. Haqlıdırlar deyə danışmırlar. Bu nəyə lazım idi? Bax, bunu niyə çəkdi? Bax, bu qız çəkdi, bax, bu qız. Bəşək, çəkdi, mən danışım. Zahir bəy, olar mən danışım. İlqar deyir ki, Bel xanım belə dedi, xanım belə dedi. Arzu xanım, mən Arzu xanımın qalmağını istəyirəm, Pərvizin getməyini istəyirəm. İkinci, niyə? Öz ayaq üstə durub deyəcəm. Arzu xanım mənə dedi ki, o səs yazması var. İminli İlqar. Mənim də günahlarım var, onu da bilirəm ki, mövzuyə qoyub etiraf eləyəcəyik. Sadəcə olaraq, İlqar mənim o səs yazması var da arzu səndə. İlqar iminli mənim dalımda danışıb ki, sən dedin də o sözü mənə. Bəli, bəli. Ki İlqar, bilmirəm, mən o şeydə, biz bir yerdə üç nəfər oturmuşuq, çörək deyim ki, günlərlə, üç dəfə də olub. Nə danışıbdır, nə deyib ki? Onu mən necə deyim, efir etiqası deyim. Məlim, özlər deyiblər, çəkilib də özlər də paylaşıb da. Burada nə var ki? Arzu xanım deyib. Yox, Arzu onun arxasında nə danışırdı ki? Nəzə demək olar? İlk öncə hər kəs salamlayıram. Belə deyim, əslində özləri dedilər çəkin, yəni sizin telefonunuz yaxşı çəkir, çəkdi, yəni özləri öz səhifələrində paylaşıblar. O başqa bir şeydir, qızım, o normaldır. Onu mən sənə kim nə deyir ki? Sənə kim nə deyir ki ona görə? Deyir də, özləri keçmişim, keçmişdə qalıb da, o hər dəqə mən baş qaxıncığım eləyib. Çünki Aslan ona görə səni saxlamayıb, plankəs ona görə saxlamayıb, həyatdır. Heç kəs suğurtalana bilməz ki, sabahçı günü buradan çıxıb nəyisə ola bilər. Zahir müəllim, bir də mən söz deyəcəm. Azər, mən səni tanıyam. Doğrudan onlarda 78 dərəcə dəyişmə. Səndə 80 dərəcə deyil. Zahir müəllim, bir dəqə mənə qulaq. Birdən bir onun qalmağını nəyəsində dön. Deməli, sən də getməkdən qorxursan da. Bir dəqə başa olun. Onu heç, o iki başlı əcdahası onu öldü. Sən niyə dəyişdin? Yo. Sən Pərvizin getmək istəyirsən, deməli onu sən çıxartlarına qorxsan da. Bir dəqə deyəm. Bunlar 80 dərəcədir, səndə 100 dərəcədir dəyişmə. Pərviz, bir dəqə deyəm. Zahir müəllim. Məndə 180 dərəcədir. Azər. Ona görə ki, bircə dəqiqə, ona görə ki, Arzu deyir ki, səs yazması var. Əgər mən İlqarın dalınla danışmıramsa da, İlqar xeyirdir mi mənim dalımla danışmıram? Azər, qulaq as, sən qoy aydınlıq verim də. Mənim adım İlqardır, mənim adım Əlqulludur. Söz görə mən nə deyirəm? Başa, İlqar, bir dəqiqə deyirəm. Mən onun məlumatını vermək istəyirəm də müəllimə. Otmuşdum evdə işimdə, gəldi dedi ki, mən valəmi dağıtmışam, belə eləmişəm, helə eləmişəm. Ay qardaş, məndən kömək istəyirsən, Allahım, sən nə qədər müşavoy adamsan ki, sən Allahım qorunda çöləyini açıq. O arada telefon söhbətini eləmə, mən hatan səni söymüşəm. O sən də bana çox söz deyirsən. Sən məndən kömək istəyirsən, valəni qaytarmaq. Onu mən isə açıqlamaram da. Azər, sən fərri adamlıyorsun, Azər. Bəli, mən 180 dərəcəyəm. 220 dərəcə də ola bilərəm. Amma mən... Ancaq mən dərəcə ola bilmərəm, mən İlqar ola bilərəm. Zahir müəllim,
biz şəxsən mən belə qərara gəlmişəm ki, Sevda xanımımla, yəni o dəfəki haqqı hesaba görə biz öz mübarizəmizi büyündən dayandırmaq istəyirik. Çünki Sevda xanımın, yox bizə dəqiqə, mən sözümü efirimdə deyirəm Zahir müəllimin yanında. Çünki Sevdanın oturmaq yəni ucə biraz çətinləşibdi, ma dedi. İndi mən çəkilim la Zaman bəli, çətinləşib ağırlaşmışam uşaq. Həqiqətən də. Amma istəyərdim axıra kimi, səhhətim imkan vermir. Nə oyun oynayırsınız siz? Nə oyun oynayırsınız? Zarmanım, heç bir oyundur. Həqiqətən də biz barəsində. Amma mən 280 dərəcə sirkulyasiya eləmişəm. Yəni düz deyir. Pərviz düz deyir. Pərviz, az deyirəm, bir dəqiqə də. Sən dayan da. Sağ mikrofon veriləndə dayan, danışarsan. Hələ ki, mən danışıram. Hələ ki, mən danışıram. Mən beləyəm. Sən belə deyəsən. Hə, yəni bizim fikrimiz odur ki... Mikrofonun...